Ermənistanda Hindistan Azadlıq Hərəkatının lideri və zorakılıq etməmə fəlsəfəsinin təbliğatçısı Mahatma Gandinin anadan olmasının 150 ili münasibəti ilə ötən il quraşdırılmış abidəsi bir daha təhqir olunub. Məlumat sosial şəbəkələrin erməni segmentində geniş müzakirə olunub. Bundan əvvəl erməni barbarlar abidəyə yumurta atıblar, abidədə Gandinin adı yazılan lövhəni söküblər, dünən isə monumenti yandırıblar. Bütün bunlar Gandinin Türkiyə Cumhuriyyətinin qurucusu Mustafa Kemal Atatürk ilə dost olmasına və qondarma erməni soyqırımını tanınmasına qarşı çıxdığı üçün idi. Xatırladaq ki, bu Ermənistanda ilk vandalizm aktı deyil. Bu yaxınlarda İrəvanın mərkəzində Holokost qurbanlarına həsr olunmuş abidə təhqir edilib. Səbəb isə İsrailin öz silahlarını Azərbaycana satması və bizə yaxın bir ölkə olmasıdır.